Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler redlokatorundan izlənilən atmosfer proseslərinə əsasən 24 iyul saat 14:30 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir, əsasən yağmursuz hava şəraiti qeydə alınır. Lakin Qəbələ, İmişli, Şəki, Oğuz, Mingəçevir, Zərdab, Kürdəmir, Ağcabədi, Ucar, Yevlax, Ağdaş, Göyçay rayonlarının bəzi ərazilərində arabir lokal xarakterli yağıntılı buludlar qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində arabir güclənən şimal küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, Quba-Xaçmaz, Şəki-Zaqatala iqtisadi rayonlarının bəzi dağlıq və dağətəyi ərazilərində lokal xarakterli yağıntılı olacağı, bəzi yerlərdə intensivləşəcəyi, şimşək çaxacağı proqnozlaşdırılır.